Artıq çəkidən əziyyət çəkən insanların nəzərinə, artıq çəki həyat keyfiyyətinizi pozursa, xarici görünüşünüzlə bağlı komplekslər yaşayırsınızsa, müraciət edəcəyiniz ünvan Ege Hospital'da fəaliyyət göstərən Türkiyədə Şişli Eftal Eğitim və Araşdırma Xəstəxanasında ixtisaslaşmış həkim diyetoloq Aygün Abdullayevadır. Sentyabrın 23-ü, 24-ü, 25-i ən müasir InBody cihazı ilə diaqnostika və pəhriz listəsinin təyini cəmi 35 AZN təşkil edəcək. Xəyallarınızdakı çəkiyə qovuşun. Əlaqə nömrəsi 11-17. Ağrılarının səbəbləri nələrdir? Hansı xəstələr əməliyyat olunmalıdır? Bel ağrısının müalicəsi varmı? İGE Hospitalın neyrocərrahı uzman doktor Ruslan Yunusov bel ağrıları haqqında danışacaq. Bizim üçün belimiz 5 ədəd maşinada görürük, fəqərədən, onların arasında yerləşən qığırdaq mənşəli disklərdən və onun ətrafını saran əzələt kütlələrdən ibarətdir. Hər vaxtınız xeyir olsun. Verilişimizə hər zamanki kimi BİMET Ortopedik Mallar Mağazasının baş sponsorluğu ilə başlayırıq. Uzman doktor Ruslan Yunusov, neyrocərrah. 2009-cu ildə Azərbaycan Tibb Universitetini fərqlənməklə bitirib. 2016-cı ildə Ankara Hacettepe Xəstəxanasında neyrocərrahiyyə üzrə uzmanlıq dərəcəsi qazanıb. Avropa Neyrocərrahiyyə Cəmiyyətinin və Beynəlxalq Uşaq Neyrocərrahiyyə Cəmiyyətinin üzvüdür. Hazırda Ege Hospital'da fəaliyyət göstərir. Bugünkü verilişimizdə düşünürəm ki, Azərbaycanda demək olar ki, hər üç adamdan birinin əziyyət çəkdiyi bir xəstəlik haqqında danışacağıq. Bel ağrılarından danışacağıq və bel ağrılarının səbəbləri nələrdir? Nə zaman əməliyyat olunmalıdır və hansı profilaktik tədbirlər görməliyik ki, bu xəstəlikdən qismən də olsa uzaq dura bilək. Və bu məqamda verilişimizin qonağını təqdim eləmək istəyirəm. Ege Hospitalda fəaliyyət göstərən, Türkiyədə təhsil almış, uzun illik təcrübəyə malik olan uzman neyrocərrah qonağımız var, Ruslan doktor Yunusov. Salam Ruslan doktor, xoş gördük sizi. Ruslan doktor, əslində çox aktual və çox maraqlı bir mövzudur. Hətta deyərdim ki, bu xəstəlik nə qadın, nə kişi tanımır. Bütün insanlar da demək olar ki, bərabər şəkildə gəlir və Azərbaycanda həqiqətən də bu xəstəlikdən əziyyət çəkən insanların sayı həddindən artıq çoxdur. Və ilk başlanğıcda elə sual vermək istəyirəm ki, ümumiyyətlə, bu bel ağrılarının əsas səbəblərindən olan mexanizm nədən ibarətdir? Niyə ağrıyır insanların beli? Çox doğru vurğuladınız Gültəkin xanım. Həqiqətən bizdə bir neyrocərrahi praktikamızda ən çox rastlaşdığımız xəstə qrupları bel ağrısından müraciət edən xəstələrdir. Bel ağrılarının altında yatan əsas səbəb, bildiyimiz kimi belimiz 5 ədəd maşinada görürük, fəqərədən, onların arasında yerləşən qığırdaq mənşəli disklərdən və onun ətrafını saran əzələt kütlələrdən ibarətdir. Ağrının səbəbi də sırf bu buradakı anatomik yerləşən toxmalarla bağlıdır. Ən çox rast gəlinən ağrı səbəbi əzələrdəki spazmdır. Bu spazmda bir ağır fiziki iş gördükdə, xəstə tərləyib özünü soyuğa verdikdə, tərs hərəkət etdikdə olan əzələrdəki spazmın hesabına olan ağrılardır. Bunlar adətən öz-özünə keçən hər hansı bir dərman müalicəsinə ehtiyac olmayan ağrılardır və keçir gedir. Amma altda yatan daha ciddi problemlər isə skelet sistemində, yəni bu sümük və qırdaqlarda olan problemlərdir ki, bunlar da yaşla özünü göstərir və el arasında tuzlaşma dediyimiz, bizim tibbi dildə degenerasiya dediyimiz hadisələrdir. Bu degenerasiya hesabına qığırdaq və sümüklərdə olan tuzlaşma deyək, tuzlaşma sinirlərin sıxılmasına və ya bu disklərin yırtılmasına gətirib çıxarır ki, bu da özünü bel yırtığı şəklində görəcə verir. Və biz neyrocərrah olaraq da bel ağrıları arasında ən çox rast gəldiyimiz və daha çox müalicəsində məşğul olduğumuz bel yırtıqlardır. Belə ki, bel yırtığını tək biz yox, terapevtlər, reumatologlar, travmatologlar da müalicə edir. Yəni, bəsit bir müalicə mexanizmi var və hətta xəstələr özləri də belə evdə müalicə olub keçirirlər. Plaster yapışdırırlar, ağrı kəsicilər qəbul edirlər. Kremlər sürtürürlər və adi, məsələn, isti saxlatsalar belə bu ağrılar keçib gedir. Çünki bəsit bir əzələ spazmı olur. Xəstəni bizə gətirən isə daha ciddi, altıyətən daha ciddi şikayətdə ağrılar və problemlər və buna bağlı şikayətlər olur ki, bunda dediyim kimi disk yırtıqlardır. Və bizim də praktikamızda ən çox bel ağrılarının altında yatan səbəb kimi disk yırtıqlarla məşğul oluruq. Disk yırtıqı isə dediyim kimi, bu sümük mənşəli fəqərələr arasında yerləşən qığırdaq mənşəli disklərimiz var. Bu disklər zamanla yaşlaşdıqca biz tərkibindəki suyunu itirir. Normalda qırdaqlar çox ciddi miqdarda tərkibində su var. Çox 70-80% yaxın. Yəni şəffaf rəydə görsənən hissələrdir. Şəffaf rəydə görsənən hissələrdir. Disklərimiz var.
disklerimiz ve yırtık dediğimiz anda burada makinede de görseniz kırmızı görünen yırtık gösterdi burada. Ve hakikaten de bizde de böyle olur. Yırtık olanda böyle diskler yırtılmış olur ve buradaki kimi yana yok, içeriye doğru yırtılarak oradaki sinirleri sıkmaya başlıyor. Ve bu da hastada özünü müeyyen ağrılarla, özünü mürcə verir ki bunlar hakkında danışarak birazdan. Ve bu, bəs niye yırtılır? Niye herkes de yırtılır bu? Konkret hasta grupları var ki bunlar da yırtılır. Bunun için belli başlı risk faktörleri var. Ümumiyyətlə dediğim kimi, en önemli şey burada yaş faktörüdür. Çünkü biz cavan adamlara demək olar ki, görmürük, çok nadirdir ki, gənc uşaqda veya gənclərdə biz risk yırtığı görək. Adətən işlək ve 30 yaşın üzerinde olan orta yaşlı ve daha yaşlı insanlardır. Burada bu işin içinde hem genetik, hem yaş faktörünün, hem de ki fiziki, yani bu işle bağlı faktörlerinde, ağır iş rejimle bağlı faktörlerinde olmasını gösterir. Yaşla arttıqca oradaki tərkindeki su azaldığına göre diskin, normalde bu diskler elastik olur ve sert sümüklerin birbirine toxunmasını yani, ve insan hareket ederken de elastik amortisator rolunu oynuyor. Zamanla o suyunu itirdikçe bu diskler elastikini itirir ve kövrəkləşir. Kövrülən diskler de her hansı bir ağır fiziki iş görəndə veya her hansı bir travma nəticəsində veya da ters bir hareket nəticəsində evvelki elastikliği olmadığına göre bu kövrülmüş disk yırtıları üzerinde düşen yükü kaldıramadığına göre yırtılmaya başlayır. Bu yırtılmalar da özünün yırtık şeklinde bürüzə verir ve dediğim gibi sinirleri sahip, əlamətlere sahip olur. Yaşla yanaşı genetik faktörler. Her yaşlı insanın belində yırtık olmur. Yani, genetik olarak da bu qığırdaq toxumasının her hansı bir maddesinde bir problemi olur ki, daxildə o yırtılmaya daha meyilli olur. Veya onda olan degenerasiya, yani duzlaşmaya daha meyilli olur ki, bunda duzlaşma gedir ve kövrəkləşir ki, disk yırtıq əmələ gəlir. Bundan başka ağır fiziki işte işleyenler veya da o fiziki işine veya sürücülük təməkli olanlar uzun müddet eyni vəziyyətdə kalmak, oturaq vəziyyətdə kalmak halindən belə düşen yükü artırdığına göre bu tamamlı aşılanır diye belə ki o disklər, qırırdaqlar, onlar da yırtılmağa meyilli olurlar buna göre. Ruslan doktor, bəzən nə olur? Görürük ki, məsələn, hər hansı bir insan uzun illər bu ağrılardan əziyyət çəkib və siz dediyiniz kimi özünü müalicə ilə məşğul olub və artıq elə bir etapa gəlib çıxıb ki, artıq ağrı hiss eləmir. Amma deyir, ayağım uyuşur. Ayağımı hiss eləmirəm. Bax, bu nə zaman baş verir? Artıq çəkidən əziyyət çəkən insanların nəzərinə, artıq çəki həyat keyfiyyətinizi pozursa, xarici görünüşünüzlə bağlı komplekslər yaşayırsınızsa, müraciət edəcəyiniz ünvan Ege Hospital'da fəaliyyət göstərən Türkiyədə Şişli Eftal Eğitim və Araşdırma Xəstəxanasında ixtisaslaşmış həkim diyetoloq Aygün Abdullayevadır. Sentyabrın 23-ü, 24-ü, 25-i ən müasir InBody cihazı ilə diaqnostika və pəhriz listəsinin təyini cəmi 35 AZN təşkil edəcək. Xəyallarınızdakı çəkiyə qovuşun. Əlaqə nömrəsi 11-17. Bu adətən disk yırtığının uzun müddətli disk yırtığı varsa və xəstənin ciddi şəkildə sinirini sıxırsa, əslində bu bizim üçün həm xəstə üçün, həm bizim üçün arzulanmaz bir haldır. Niyə? Çünki bu xəstənin çox həddən artıq geyişdirildiyini göstərir. Niyə belə olur? Sinir uzun müddət sıxılanda adətən ağrıyla başlayır. Əgər hər hansı bir sinirimiz sıxılırsa, adi barmağımız məsələn qapı arasında qalanda birinci şiddətli ağrıyla başlayır. Eyni məntiqdə burada keçərlidir. Sinirimiz yırtıq tərəfindən sıxıldığı anda şiddətli ağrılar başlayır. Xəstə zamanında müraciət edirsə, biz diagnostika, yəni onu müayinə edirik və ehtiyac alınan şübhələnirsə MRT-yə yönləndiririk və diagnostika olursa ona görə uyğun müalicə aparılır. Və ya biz MRT-də və ya müayinə əsasında sinirin ciddi zədələnməsinin və ya MRT ya göstəririk ya da ki, xəstənin müayinəsində bu qüvvəsizliyin və ya hissiyyatındakı problemləri üzə çıxararaq xəstəyə bu işin ciddiyyəti haqqında məlumat verə bilirik. Bəli. Amma bunu Türkiyə sahəyə gedən, evdə özünün müalicəyə çalışan xəstələr isə bunun fərqində olmurlar. Xəstə özü belə qüvvəsizliyin ilk başda, başlanğıcının fərqində olmur. Özünü müalicə eləməyə çalışır. Zamanla oradakı sinir zədələnə o qədər zədələnir ki, artıq ağrı impulslarını qəbul edən liflər də zədələnmiş olur. Artıq xəstə ağrını qəbul edəmir. Və bu səfərdə xəstədə ciddi şəkildə qüvvəsizlik başlayır. Adətən də ayaqlarında, ayaq hərəkətlərində qüvvəsizliklə özünü bürcə verir və ayağın yan hissəsində və ya arxa hissəsində və ya ayağın altında o sıxılan sinirin yerinə görə dəyişir bu. Hissiyatsızlıq əmələ gəlir və ya ki, uyuşma deyir xəstələr adətən bizə. Bunlar artıq həm təcili əməliyyat üçün göstərişdir, həm də bu işin ən pis tərəfi odur ki, əməliyyatdan sonra da bu şeylər geri qayıtma ehtimalı azalır. Niyə azalır? Siniri rahatlatsaq belə, yırtıq oradan təmizləsək belə, sinir artıq uzun müddətli təsir altında qalır, vəzələnir deyə. Onun bildiyiniz kimi sinir də özünü çox çətin bərpa edir, hətta demək olar ki, bərpa eləmir. Ona görə bu işlər çox uzun müddətli zaman və səy tələb edir. Təmizləyici tərəfindən onu geri döndərməyə çalışırıq. Və adətən belə gecikmiş xəstələrdə tamamen geri qayıtmır, tam düzəlmir. Qismən də olsa, yaxşılaşsa da
tam düzelmeyebilir. Onu gördüm ben tamaşaçılar. Yani bu aslında bizim verilişimiz mariflendirici verilişdir ve məqsədimiz size düzgün məlumatı çatdırmaqdan ibarətdir ve ona göre de size səslənirik ki, eğer bel ağrılarınız varsa ve uzun müddətli devam edirsə, siz bunu boş verip keçməyin ki, ne zamansa bu ağrılar keçib gedəcək. Vaxtında mütəxəssisə müraciət edin. Çünki Ruslan doktor qeyd etdiyi kimi artıq elə bir etapa gəlib çıxa bilərsiniz ki, artıq hissiyatınız pozula bilər ve təbii ki, yerişi pozulacaq, sosial həyata adaptasiyası pozulacaq. Həyat keyfiyyətinizi təsir edir. Həyat keyfiyyəti aşağı düşəcək. Ruslan doktor, tutaq ki, pasiyent sizə müraciət elədi. Bu pasiyentdən danışaq ki, vaxtında müraciət edib, ağrı ilə sizə müraciət edib. Bu halda təbii ki, diaqnozun qoyulması üçün anamnez çox önəmlidir. Amma yanaşı olaraq hansı instrumental diaqnostik metodlardan istifadə edirsiniz? Ümumiyyətlə, disk yırtıqlarının bel ağrısının diaqnostikası belədir. Xəstələr öncə bizə müraciət etdiyində biz öncə onları müayinə edirik. Yəni disk yırtıqlarının ki, xəstənin anamnezindən, şikayətindən bəlli olur. Bu yırtıq ağrısıdır. Xəstədə yırtıq var mı, yoxsa sırf bel ağrısıdır mı? Onun müayinəmizin, artıq öz müayinəmizdən bilə bilirik onu. Aha. Əgər həqiqətən şübhəli bir şey varsa, fərq nədədir? Sırf bel ağrısı olan yırtıq özü də sadəcə bel ağrısı verə bilər. Amma ciddi bir yırtıq varsa və bu siniri sıxırsa, o zaman xəstənin bel ağrısından yanaşı, hətta beldən daha artıq olaraq ayağına vuran ağrılar olur və xəstə daha çox ayaq ağrısına müraciət edir. Bu zaman bizim üçün önəmlidir və daha əlavə müayinə sularına ehtiyac var. Normalda isə əgər siniri sıxmırsa, hər hansı bir yırtıq varsa, o əməliyyatlıq bir şey olmur və sırf konservativ müalicəmizi davam edirik. Yəni sırf bel ağrısı varsa bəzən MRT olunmuş xəstələr gəlir. Yəni yırtığı var amma sırf bel ağrıyır. O zaman da yenə də dərman maddəsindən yedirik. Hər hansı bir əlavə müayinə sularına ehtiyac qalmır. Amma sizin dediyinizə gəldikdə isə, yəni biz öncə bir xəstəni müayinə edirik. Şübhəli bir şey görürüksə, sinirlə bağlı əlamətlər görürüksə, o zaman MRT eləməkdə fayda var və ya xəstənin sinirlə bağlı əlaməti yoxdur, biz müalicə edirik. Konservativ müalicə olub keçməyən ağrılar var. Ciddi ağrılar var. O zaman da yəni MRT eləməkdə fayda var ki, çünki bel ağrısının altında yatan sırf tək disk yırtığı deyil, altında yatan fərqli şeylər də çıxa bilir. Bəli. Sümüklə bağlı törəmələr ola bilir, kanalın içində sinirin özündə törəmələr ola bilir ki, onlar da sırf bel ağrı şəklində özünü bürüzə bilir. Ruslan doktor, əslində MRT müayinəsini bir daha toxunmaq istəyirəm. Praktikada nə görürük? Pasiyent həkimə müraciət edir, deyilir ki, get MRT müayinəsindən keç və MRT müayinəsindən keçəndən sonra təbii ki, orada məsələn, yırtıq 5 mm ölçüdə məsələn yırtıq var. Müalicə təyin olunur və pasiyentə deyilir ki, 2 ay sonra gələrsən, 2 ay sonra bir də pasiyenti göndərirlər MRT müayinəsinə ki, görək orada bir dəyişiklik oldumu və ondan sonra sənin müalicəvi davam eləyəcək. Nə dərəcədə doğrudur? Doğru deyil əslində. Belə ki, əgər bizə xəstə gəlirsə və həqiqətən ayağına vuran ağrılar varsa, ciddi bel ağrıları varsa, biz ehtiyac görürük MRT istəyirsə xəstənin və orada göstərdilər ki, görünür ki, 4-5 milyon yırtıq var. Əslində, müasir neyrocərrahiyyədə yırtığın ölçünün çox əhəmiyyəti yoxdur. Elə onu da soruşacağım doktor sizdən. Bəzən elə olur ki, pasiyentin 7 mm yırtığı var, amma heç bir şikayəti yoxdur. Amma elə pasiyent var, 3-4 mm-dir, şikayəti ciddidir. Çünki insan anatomik olaraq hamımızın onurğa kanalımız eyni deyil. Onların onurğa kanalımızın ölçüləri də fərqli olduğuna görə, dar olan xəstədə 4 mm yırtıq çox ciddi şikayətə səbəb olur. Amma kanal genişliyi olan, geniş olan xəstələrdə 7 mm yırtıq dediğiniz kimi heç bir şikayətə səbəb olmayabilir. Bu bir. Bir də yırtığın ölçüsündən çox yırtığın yerləşmə yeri bizim üçün önəmlidir. Yəni tam orta xəttdə əmələ gələn yırtıqlar sinirdən uzaq olur deyə heç bir şikayətə səbəb olmur. Amma sağa və ya sola doğru yırtılan qığırdaq yırtılırsa əgər, sinirə çox yaxın olur və siniri əzir deyə bu özünü daha təhlükəlidir və siniri sıxdığına görə xəstə daha ciddi əlamətlərə səbəb olur. Dolayısıyla bizim həkim kimi yırtığın ölçüsü çox əhəmiyyətli deyil bizim üçün. Bu xəstələr arasında adətən belə şey yayılıb, yəni ölçü böyüksə əməliyyatlıqdır və ya ölçü böyüksə təhlükəlidir. Belə deyilmiş. Belə deyil. Xeyr, belə deyil. Xırda yırtıq olub, yəni 4 mm yırtıq olub belə xəstəyə ciddi defisit verən, yəni sinirini zədələyən və təcili əməliyyata göstəriş olan xəstələrimiz olub. Dolayısıyla sadəcə millimetrinə baxıb, yox, bu məndə xırda da evdə yatımdan yola çıxmaq doğru deyil. Profesional, yəni mütəxəssis rəyi almaq lazımdır. Çünki biz MRT ilə xəstənin müayinəsindən yanaşı MRT-yə baxaraq sinirin və yırtığın necə yerləşdiyini, sinirə nə qədər yaxın olduğunu, siniri sıxmadığını aydınlaşdırıb ona görə xəstəyə məlumat verir ki, sən gələcəkdə bu yırtıq sinirini çox ciddi zədələyə bilərmi, yoxmu, yoxsa təhlükəli deyilmi bu yırtıq, onun haqqında məlumat verə bilirik. Bir digər məsələyə gəlim, MRT, əgər biz xəstəyə MRT elədik, dedim ki, ölçü önəmli deyil, yırtığını gördük, siniri çox sıxmır və konservativ müalicə qərarını verdik. Xəstəni təxminən 10-15 günlük müalicə, ev şəraitində müalicə edirik, müalicə haqqında yenə danışarıq ətraflı. Və kontrola çağırırıq. Xəstə kontrola gəlir, adətən şikayətə keçmiş olur. Dediyim kimi, 70 faiz hallarda onsuz da bunlar sadəcə sırf konservativ müalicəni sağlayır belə xəstələr. 30 faiz hallarda biz əlavə şeylərə ehtiyac duyuruq, bu da fizioterapiya və əməliyyatdır.
ATM fizyoterapiyaya yönlendirir ve bundan da kurtarır mesela. Sadece 10% hallarda belə xəstələr əməliyyat olur, onu da deyim size. Yani mütləqdə yani her xəstədən əməliyyat eləmirsiniz. Hayır, sadece belə xəstələrin yani disk kırtığı diagnozu koyduğumuz, hatta bel ağrısı demirəm, bel ağrısının çünkü hamısında yer disk kırtığı deyil. Bel ağrısı olup disk kırtığı aşkarladığımız əyana varan ağrısı olan xəstələrin belə biz sadece 10% əməliyyat olur, əməliyyat ehtiyac olur bu xəstələrin. Kontrol MRT məsələsinə gəldikdə isə, əgər xəstə 2 ay məsələn üzərindən 2 ay keçib, xəstənin şikayətləri olduğu kimi qalırsa, şikayətlərində fərqli şikayəti ortaya çıxmayıbsa, şiddətli ağrılar getirə artmayıbsa, xəstə 2 aydır müalicə alıb, heç bir şey şikayəti yoxdur, kontrola gəlir, MRT istəyərimi yox, istəməyin heç bir ehtiyac yoxdur. Ümumiyyətlə, bizim təcrübəmizdə də və ədəbiyyatında yazdığı budur ki, hər hansı bir böyük bir yırtığı varsa, xəstə ciddi sinir defisiti yoxdursa, yəni gözləyə bilirsə, əməliyyatı elmədən gözləmək mümkündürsə bu xəstənin, nə qədər gözləmək mümkünsə gözləmək lazımdır. Yəni bir maksimum ki, gözləmə taktikası seçirsiniz. Niyə gözləyirik? Bu da önəmlidir. Yəni gözləməmizin səbəbi odur ki, xəstəyə biz etdiyimiz müalicənin və ya fizioterapiyanın yırtığı heç bir dəxli yoxdur əslində. Yəni yanlış bilinən bir şey var. Yəni mən müalicə elədim, fizioterapiya tok elədim, yırtıq aradan qalxdı, belə bir şey yoxdur. Yəni o tokun da, o yırtığın müalicənin də yırtığa yox, xəstənin şikayətlərinə dəxli var. Yəni biz əzələ ağrılarını ortadan qaldırırıq ki, xəstə normal keyfiyyətli həyatına geri dönsün. Amma məsələ yanında yırtığa məsələ gəldik deyilsə, yırtıq dediyim kimi az öncə qığırdaq tərkibidir və bunun da böyük hissəsi sudur. Zamanla o su itirilir deyə yırtıq tərkibində. O öz-özünə büzüşür və get-gedə orada rezorpsiya dediyimiz hal baş verir, yəni tamamən əriyir orada. Bu tamamən ərimə məsələsi isə təxminən 3-6 ay arasında baş verir. Yəni 2 ayda onsuz da bir şey dəyişmir, tamamən əriməsi 3-6 ay arasında baş verir və bu 3-6 ay ərzində də xəstələr özlərini qorumalıdırlar. Əgər bu xəstə belində yırtıq var, biz bilən müalicə təyinləmişik, ağrılara keçib, amma hələ orada yırtıq var və 3-6 ayda tamamən sorulabilir bu. Yox, bu xəstə gedir, ağır yenə fiziki işə girirsə, özünü qorumursa, yəni bu yırtığın get-gedə artırırsa, bu zaman artıq qorumadığına görə yırtıq daha da artır. Dolayısıyla geri qayıtma vəzindən artır. Artırsa təkrar ağrılarına gəlir bizə, təkrar fərqli ağrılar ortaya çıxar. Hətta əməliyyat olunsa belə bu insan yenə də özünü qorumalıdır. Bəli, əməliyyat olunsa da. Çünki məsələn əməliyyat elədim və problemdən qurtuldum, sonra yenə getdim həmin o ağır fiziki işi icra elədim, yenə də həmin şey olacaq. Bəli. Ona görə də insan, yəni demək ki, o işdən uzaqlaşmalıdır, başqa bir alternativ işə keçməlidir. Bəli, qorumaq lazımdır. Belə ki, yəni biz əməliyyat eləməklə tamamən bu disk məsafəni ləğv eləmirik. Yırtılan yeri alırıq və bu disk olduğu kimi yerinə qalır. Qalır. Bəli, onu ləğv eləmək özü böyük bir əməliyyatdır. Elə bir əməliyyatımız da var. Təkrarlı disk yırtıqlarında biz bu məsafədəki diski ləğv eləyib yerinə implantlar qoyuruq. Bəli, bəli. O daha böyük əməliyyatdır və ilk əməliyyatda biz bunu xəstələrdən təklif eləmirik. Dediyim kimi həm orada bildiyim qədərlə orada fiziki aktivitədə də fərq olur. Tam əyilə bilmirlər pasientlər. Uzun segment olanda da xəstədə hərəkət məhdudiyyəti belindəki fərqlər biz bir-birinə bağlandığına görə hərəkət məhdudiyyəti ortaya çıxır. Dolayısıyla ilk başda elədiyimiz xəstələrə biz belə bir şey tövsiyə eləmirik onsuz da. İlk başda tövsiyə edildiyimiz şey mikroskopik kiçik kəsinə olan əməliyyatdır. Sırf sinirli rahatladı və oradakı yırtıq parçasını çıxarma əməliyyatıdır. Əslində Ruslan Okur, əməliyyat dedikdə hər bir insanda bir təlaş hissi yaranır ki, mən əməliyyat olunacağım. İstəyərdim elə qısaca olaraq əməliyyatın gedişatı haqqında. İndi bir balaca danışdınız ki, kiçik bir dəli kəsi yaparılır və oradan icra olunur. Yəni, əməliyyatın çəkmə müddəti, yəni davam etmə müddəti nə qədər olur? Pasientin reabilitasiya dövrü necə keçir? Məsələn, bir xəstə üzərindən geçsək, xəstə bizə əgər müraciət edirsə, ciddi ayaq ağrısı var, ayağında bizim müayinənin hər hansı bir hərəkətdə qüsur aşkara edirsə, hərəkət zəifliyi varsa, ayağında həmin sinirə uyğun yerdə uyuşma və keyimə varsa, bu zaman MRT-də biz ciddi bir yırtıq olduğunu və sinirə sıxdığını göstəririksə, xəstəyə biz əməliyyat təklif edirik. Bir də bir şey deyim, xəstə bizə müraciət edəndə sinirə sıxan yırtığı olsa da, yəni ayağında hər hansı bir qüsur olsa da, yəni hərəkət qüsuru yox, hissi qüsur, yəni uyuşma falan varsa, bu zamanda biz yenə də konservativ müalicəyə əl atırıq. Yəni 15 gün heç olmasa xəstəyə istirahət və müalicə tətbiq edirik ki, çox böyük xəstə populyasiyası bundan fayda görür. Həqiqətən əməliyyatdan vaz keçirik onu da. Yox, xəstə bizim müalicəmizdən fayda görmürsə, yenə də ağrıları get-gedə artırsa ki, bu zaman xəstə özləri müraciət edər ki, doktor, yəni hər şey olunub, mən artıq bezmişəm bu ağrılardan. Belə olanda biz adətən əməliyyat alırıq xəstənin. Bən vurguladınız ki, gözləmə taktikası seçir, maksimum çalışırsınız ki, əməliyyat eləməyəsiniz. Zamanla bu yırtıq büzüşdüyünə görə, bu şeyi gözləməyə çalışır. Yox, xəstə gözləyəmirsə, defisiti artırsa, o zaman əməliyyat qərarı veririk. Xəstə əməliyyat aldığımızda da isə, yəni biz bunu həm ümumi narkozdan, həm beldən spinal anesteziyanla da edə bilirik. Təxminən 1 saat çəkir əməliyyatımız. Mikroskop altından mikroskopik üsullarla həyata keçiririk. Təxminən 3-4 santimlik bir kəsi olur beldə. Və o kiçik bir kəsdən girib oradakı həm yırtığı ləğv edirik, həm sinirin ətrafını təmizləyirik ki, sinir rahatlasın. Sinirin özünün dəliyini genişləndiririk ki, gələcəkdə bir yırtıq olası olsa, yenə də siniri qorumuş olaq biz genişləndirək. Gələcəkdə də yəni o sıxılmasının qarşısını alaq deyə
belə bir əməliyyat edirik. Əməliyyatdan sonra xəstə yenə palataya alınır. Nə qədər müddət qalır xəstəxanada? Səhər günü yerdir, səhər gün qaldırıb yerdirik, bir gün gözümüzün önündə qalır, ondan sonra evə göndərə bilirik. Bəs adi gündəlik rutin həyatına, təbii ki, ağır fiziki iş nəzərdə tutmuram, rutin həyatına nə qədər vaxtdan sonra qayıdır? Normalda bir həftə 10 gün ev şəraitində deyirik ki, xəstə evə yadandan sonra bir həftə 10 gün özünüz qoruyun və evdə xəstəymiş kimi davranın, yatağınız olsun, qalxın, gəzin, yeməyinizi yeyin, için gəlin, uzanın, qoruyun. Bir həftə 10 gün sonra artıq ev daxilindəki işləri görə bilir, xəstə tubayra da çıxa bilər, gəzintiyə də çıxa bilər. Çünki 10 gün sonra biz dikişləri alırıq, xəstə rahatlayır zaten və ev daxilində kiçik işləri görə bilir. 45 gün müddətində özünüzü ağır fiziki işdən qoruyun. Bu ev işləri də yemək, yemək, pişirmək, ev təmizliyi. Çox ayaq üstə durmaq. Çox ayaq üstə durmaq. Bu işlərin qaçın deyirik. 45 gündən sonra, 2 ay sonra artıq xəstə işə də çıxıra bilir. Normal öz fiziki aktivliyinə qayıda bilir. Və burada önəmli nüanslar var ki, disk yırtığına, yəni yırtığa səbəb ola biləcək faktorlar var ki, onlar da daha çox uzun müddət oturma və önə doğru əyilərək bir şey qaldırma. Yəni biz əməliyyat etdiyimiz xəstəyə qətiyyən önə doğru əyilib bir şey qaldırma deyirik. Ya bir şey qaldırasıysa, ya çömələb qaldırmaq lazımdır. Hətta bel ağrısı olan, disk yırtığı olan xəstələr də bizə eyni şey tövsiyə edir. Bu artıq profilaktik tədbirlərdə. Yırtığın qarşısını almaq və ya var olan yırtığın böyüməsinin qarşısını almaq üçün bir önə doğru əyilib bir şey qaldırmaq doğru deyil. Çünki bəs necə olmalı? O yükü necə qaldırmalı? Çömələrək, yəni ayağımızdan dizdən qırıb çömələmək lazımdır. Bir şey, məsələn, körpəsinin uşağının nəvəsini qaldıracaq kimsə, çömələb elə qucağını alıb qaldırmaq lazımdır. Önə doğru əyilib qaldırmaq, ümumiyyətlə, təcrübələr də göstərir ki, təzyiq daha çox olur. Bəli, belə düşən yük, bu belində düşən yük önə doğru əyilməklə daha çox artır. Və önə doğru əyilməklə, yəni siz yüklə qaldırırsınızsa, bu 2 qat artırır belə düşən təzyiqi və daha çox xəstələr, bizə müraciət edən yer gəlmişən deyim, bununla müraciət edirlər xəstələr, böyük bir yırtıq olan xəstə ki, səhər yoxdan qalxdım, corabımı əyilib corabımı giyinəndə belində nəsə tutdu və əyildim üzümü yumağa belində nəsə tutdu. Hər zaman bu əyilmə məsələsi işin içində var. Ona görə əyilmə onurların bel hissəsində adətən, əsasən də, bel hissəsində çox ciddi bu disklərə çox ciddi təzyiqə səbəb olur deyək. Bu təzyiq hesabına yırtılır zaten bu disklər. Aydındır. Minnətdar Ruslan Doktor, düşünürəm ki, bütün praktik məqamları toxuna bildik. Təşəkkür edirəm sizə. Hörmətli tamaşaçılar, bugün biz bel ağrıları haqqında danışdıq, bel yırtığı haqqında danışdıq və verilişimizin qonağı Ege Hospitalda fəaliyyət göstərən, Türkiyədə təhsil almış, çox illik təcrübəyə malik olan həkim qonağımız var idi, uzman yerəcərah Ruslan Doktor Yunusov. Hər həftənin 1-ci, 3-cü, 6-cı günləri saat 4-də bizə baxmağı unutmayın. Öncə səhətimiz. Artıq çəkidən əziyyət çəkən insanların nəzərinə, artıq çəki həyat keyfiyyətinizi pozursa, xarici görünüşünüzlə bağlı komplekslər yaşayırsınızsa, müraciət edəcəyiniz ünvan Ege Hospitalda fəaliyyət göstərən, Türkiyədə Şişli Eftal Eğitim və Araşdırma Xəstəxanasında ixtisaslaşmış həkim diyetoloq Aygün Abdullayevadır. Sentyabrın 23-ü, 24-ü, 25-i ən müasir imbadi cihazı ilə diagnostika və pəhriz listəsinin təyini cəmi 35 AZN təşkil edəcək. Xəyallarınızdakı çəkiyə qovuşun. Əlaqə nömrəsi 11-17. Türkiyə və Avropanın ən aparıcı şirkətlərinin müasir və keyfiyyətli tibbi ortopedik malları artıb BIMED mağazasında. BIMED mağazasındakı geniş çeşidli mallar, bütün növ korsetlər, bandajlar, tibbi geyimlər və ayaqqabılar, varikoz əleyhinə corablar, yastı pəncəliyin reabilitasiyasında istifadə olunan ortopedik ayaqqabılar və içliklər, eləcə də digər tibbi vasitələr həyatınızın müxtəlif dövrlərində gərəyiniz ola bilər. Vəsaitlər Türkiyə və Avropa istehsalı olması ilə yanaşı həm də münasib qiymətədir. BIMED. Zamanla sınanmış mükəmməl keyfiyyət.